Salam, vətən yolunda candan keçən şəhidim. Salam, şəhid atası. Salam, şəhid anası. Salam, şəhid övladı. Salam, bacı qardaşı. Salam, ey şəhid yarı, gedən canlar sonası. Vətən mənəm, vətən sən, vətən canımdır deyib, canından can parçası verən qazim, əssalam. Siz candan can verdiniz, canlansın cansız bədən. Xankəndində, Şuşada, bayraq asım, əssalam. Salam, qəhrəman ordu, Azərbaycan əskəri. Neçə-neçə mübariz, Polad, Çingizim, salam. Ey azadlıq gününü illər boyu gözləyən, hər bir qarış torpağım, cığırım, izim, salam. Salam sözü imzası qədər kəsərli rəhbər. Salam. Salam, haqq dananlara sən ey haqqı çatdıran. Salam, ey türk dünyası. Salam, Turan elləri. Salam, illərlə bağlı qalmış neçə çatqıran. Salam, ey doğma günəş. Salam, ey nurlu ayım. Salam, yağan yağışım. Salam, ey yağan qarım. Salam, ey əsən külək. Ey xəfif əsən mehim. Salam, ey əsrlərdən bugünə axan varım. Salam, salam qəlbi yaralı qərbim. Şimal, cənubum. Salam, ey qibləgahım, ərşim, fərşim, əssalam. Salam, Azərbaycanım, qəhrəmanlar diyarım. Gərək bu zəfərimlə dünyaya bir səs salam. Zəfər günüm mübarək, mübarək olsun vətən. Zəfər günüm mübarək, mübarək olsun, vətən, mübarək olsun.